Qaldıq. Bugünkü günə şükür. Yəni indi gülüb danışıram, amma o vaxtı faciə idi. Sən quda olduğun adam sən hər şeyin əlindən alır, qaçır gedir. Bizə saxta sənə nə bilim saf adamıq, kənd adamıyıq. Özdə gətirib qudaya demiş, o vaxt ev almaq çətin idi də. 5 illik Bakıya propiskan olmalı idi. Dedik sizin propiska var, quda nə fərqi var? Gəlinin adını alırıq. Gəlinin də Bakıya propiska. Sən demə bu heç qızının da adını alır. Bizə bir saxta sənət göstərdi. 10 adamı atdı, qaçdılar. Belçikaya hara cəhənnəm olub oradadılar. Əgər iş orada yaxşı getmirsə, yox, axtarışdadır. Axtarışdadır, gələnmirlər Azərbaycana. Interpol axtarışdadır o vaxtdan. Adınız adı yəqin dəyişir. Həmişə deyirəm canlıda Rzayev Aydın Bəhramoğlu Şəkidən. Yəni bizə elə udar vurdu dostlar. Atam maşını, torpağımız, nə bilim atamın bəlkə bir qaraj zatşas qalmışdı. Onların hamısı anam satdı, brilliantları, tros sepi, hər şey satdı. Qardaşım ev aldı ki, evləndirəndən sonra Bakılı indi orada iş tapmaq asan idi. O da bax elə başımıza oynaşdı dostlar. Elə anam onunla da fikrə düşdü, xəstə düşdü, öldü. Ölənləriniz rəhmət. İndi bu gün üstündən bir 20 il keçib. Danışırıq söhbət kimi, amma vaxt var idi, bu şeylər faciə idi, faciə. Bir tərəfim Gədəbəylidir, var onu. Hə, dostlar, bəli. Qızı sonra, yox da, onlar çoxdan boşandılar. İndi şükür qardaşım, xoşbəxtdir. Talış qızı ilə evlənib, xoşbəxt, şadxürrəm, şükür Allaha. Məsələləri cənnətdir. Gəlinimiz indi talışdır. Bu dəfə gəlinimiz talışdır. İndi hər yerin yaxşısı pisi var. Şəkində o qədər gözəl adamları var ki, indi bizim rastımıza pisi çıxmış. Heç o da şəkil deyilmiş. Sonra araşdırdıq. Onun nə bilim, sən demə çox başqa yerdən gəlməymiş, başqa millətiymiş. Şəkillər mərddir. Çələbi xan kimi oradan xan çıxıb. Şəkilə dostlar. Yəni. On 15 dəqiqə başlamışıq. Всё. Hələ bir 15 dəqiqə oturarlar. Yarısı burada. Hə, yarısı bəs eləyir. Hə, yarısı bəs. 6-da çıxmadı. Yarısı deyil aslında. 6-da özə gedir. Yox, çoxdur, hələ çoxdur vallahi. Çox sağ olun. O İlkin Valihoğlu, dəyərli aranjmançımız bizi salamlayır. Mənim ürəyimin öz sahibi var. Buna bir İlkin səninlə neçə mahnı işləmiş? Bir 30 mahnı işləmiş. Prosta hərdən yoxa çıxır, onu da Instagrama qoyuram axtarışa. Sırası çıxır ortaya. Vuruşuruq, döyüşürük, yenə də dostluğumuz davam edir. Əjdaha aranjmançı, dəyərli, yaxşı muzikantdır. İlkin Valihoğlu, çox gözəl. Çox vaxtı buradaydı da, rəhmətli atasından, Moskvada. Atası da qarmon çalan. Bəli, Hacızavur səni tanıdı İlkin. Əvəzdə gözəl skripaç saz. Qardaşı salamlayırıq, Allah canlı. Gözəl muzikantdır, digər birdən yoxa çıxır, itir. İlkin o Gəncəyə də gəlmişdi. Mən şahit ondular. O mahnıda ay İlkin səsidir də. Onun oxumağından elə xoşum gəlir, deyirdim oxu. Yaşa. Aşağı gözəsən. 6-7 illik getmirəm Azərbaycana. Sən? 7 illik. Hamı burada. Hə də. Hamı burada. 7-ci illik. Mən bax 20 il Tovuzda yaşamışam. 20 il Bakıda, 4 ildə burada. 2 ildə adını çəkmirəm burada çünki indi oraya. İndi də Rusiyanındır. Qanskda yaşayır. Amma mən Moskvasız qalamıram. Bilmirəm bu Moskvada nə qüvvə var. Hara gedirəm darıxıram. Moskva. Bakıdakı ev Moskvadakından böyükdür. Amma evlə deyil. Elə bir ki, bax, belə bir şey deyəcəm də. Burada o
Məsələn, qonşu sənə problem yaratmır da. Burada səs nədir, küy nədir? Və yaxud kimsə qapısının ağzına zibil qoysun, səni əsəbləşdirsin. Belə şeylərdən uzaqsan da, yəni belə stresslər yoxdur. Amma düzdür, vətəndir, gözəldir. Sadəcə olaraq bilmirəm, bu Moskvada nə qüvvə varsa, elə bir ki, çəkir səni. Deyəcəm, top ateşinə tutacaqlar, bizi deyə bilmirəm. Burada oçretlər görürsünüz. Bax, onu deyim. Buradan Azərbaycana uçurdum. Təyyarəyə minirik, hər yerdə uçuruq. Oradan bəri gəlirəm. Allah'ın olsun, birinci o daldan gəlir, o belə üstümdən o yana hoppanır, belə. Biziyik, bu da biziyik, o da biziyik. Amma buradan gedəndə növbədə dururuq. Oradan gələndə növbədə durmuruq. Niyə belə? Burada 20 dərəcə maruz olanda hamı marşruta, minməyə oçretə durur. Çörək almağa da burada məsələn, durur. Sonra maşınlar dayanır, mən görməmişəm. Hə, onu deyirəm. 20 milyon əhalisi var Moskvanın, tək bir şəhərin. Bir dənə siqnal eşitmirik də. Yəni bu şeylərdə Peşəxoda burada yol verilir. Конечно. Mən açığın deyim. Mən özüm hələ mən yer gəlsin universitet oxumuşam, ziyalıyam. Onunla belə mən 4 ildə burada qonşum ruslardan çox şeyləri necə deyim düz çıxsın, məcbur olub, onlar nətərdir, mən də onu məcburam, mən başqa cür olsam, ya məni deport eləyəcəklər, ya nəsə də bir şey, məcbursan.